Sahil Məmmədov 1995-ci il iyunun 7-sində Naxçıvan Muxtar Respublikası Naxçıvan şəhər Qaraçox qəsəbəsində anadan olub. 2001-2005-ci illərdə Qaraçox kənd orta məktəbində, 2005-2009-cu illərdə isə Heydər Əliyev adına tam orta məktəbdə təhsil alıb. 2009-2012-ci illərdə Heydər Əliyev adına hərbi liseyə, 2012-ci ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olub, həmin məktəbi mütəxəssis ixtisası üzrə bitirib. 2016-cı il iyulun 4-də Müdafiə Nazirinin müvafiq əmrinə əsasən xidmətini davam etdirmək üçün Ən Salih Hərbi Birləşmənin snayper bölüyündə bölük komandirinin müavini, 2019-cu ilin mart ayında Ən Salih Hərbi hissədə həmlə tabanında tağım komandir vəzifəsində xidmət edib. Ailəlidir, bir qız övladı var. Tovuz döyüşlərində və 2-ci Qarabağ müharibəsində iştirak edib, Murov dağın alınmasında şücaət göstərmişdir. 28 sentyabr 2020-ci il tarixində Murov dağ Kəlbəcər istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Döyüş hazırlığındakı nailiyyətləri və xidmətdə fərqləndiyinə görə bir çox fəxri fərmanlarla təltif olunub. Azərbaycan Silahlı Qüvvələrinin 95 illik yubileyi və Azərbaycan Silahlı Qüvvələrinin 100 illiyi medalı və ölümündən sonra Vətən uğrunda ordeni ilə təltif edilib.